de hoş gördük deyirəm. Hər kəsə nuş olsun deyirəm. Yeməklərimiz dadlı, ləzzətli. Amma yeməklərin bir sirri var. Hər yeməyin bir sirri var. Hər peşəkarın özünə görə bir sirri var ki, bu sirri qoruyub saxlamaq peşəkarların özünə məxsus olan bir kiçik bir bağlamadır. Və bu bağlamanı da onlar hər zaman saxlayırlar nə üçün? Deyir, öz şəyirdinə 100 sirdən 99-unu öyrətməlisən ki, onun biri hər zaman səndə qalsın. Birdən, deyir, insan çiy süd əmib, qayıdıb gələr üzünə tərəf, o birdə ona qalib gələrsən. Amma bizim heç bir qorxumuz yoxdur, çünki nə olursa olsun biz hər bir şeyi tam açıq əllə sizə uzadırıq və hər bir şeyi tam sirrini açıqlaması ilə sizə göstəririk ki, necə ki bizdə dadlı alınır, eləcə də sizin yeməkləriniz daha ləzzətli olsun. Necə ki biz yeməkləri möhtəşəm ləzzətli hazırlayırıq, qoy elə sizin yeməkləriniz də elə olsun. Tək ki bizim ürəyimiz üçün xoş olsun ki, bizim dəsturlarla hər evdə qazanlar qaynayır. Hər evdə tavalarda yeməklər qızarır ki, o zaman da hər kəs bax nuş olsun deyir. Keçirik bizim öz doğma mətbəximizə. Bax elə burdan hər kəsə teleməkanın ən baxımlı, ən ləzzətli, ən dadlı, ən duzlu və heç bir rəqib tanımadan ən reytingli mətbəx verilişi nuş olsun artıq efirdədir deyirəm. Bugün sizin üçün nələr hazırlayıram? Nə var, nə var burada? Banar qovurma. Sonra Sicilya spagetti var. Sicilya sulu ilə, bu ton balığı ilə olur. Qəşəng ləzzətlidir bu, pomidoru ilə, kökü ilə. Orada parmizan pendir də istifadə edirlər. Mən parmizandan yox, bugün Holland pendirindən istifadə edəcəm buradan. Bir də sarımsaqla birlikdə. Bir də ki, qəşəng bir alma salatı var. Bu alma salatının dəsturunu mən heç yerdə görməmişəm. Açıq deyim də, yəni daha burada nə gizlədim. Bu yaxınlarda oturmuşdum və eşanımla belə deyir, bir söhbət eləyirdi ki, görürsən fərqli alma salatı necə olar? Deyir, ağıl-ağıldan üstündə axı. Bəli, bəli. Bax, ağıl-ağıldan üstündə. Və dedim, alma... Sonra dedi, toyuq filesi və gəldi ora yumurtanın ağı, bunlar birləşdi qoz ləpəsi ilə, bir balaca ora acılıq gəlməsi üçün biraz ora sarımsağın püresindən əlavə elədi, biraz duzu, istiotu öz qaydasında və mayonezlə də bu salat söhbətini bağladıq. Çox qəşəng ləzzətli oldu. Bugün də o salatdan bax burada hazırlayıram məhz sizin üçün. Özünüz də evdə hazırlayarsınız, çox gözəldir, ləzzəti bambaşqadır. İndi nədən başlayaq? İslam, nədən başlayaq? Nədən? Nar qovurmadan baş üstə. Mənim gözüm üstə. Nar qovurmanın hazırlanması üçün bizə nələr lazımdır? Necə gün narı? Narı harda qoymuşam? Nar yoxdur ki. Narsız eləyirəm. Nar qovurmanı narsız eləyirəm. Niyə görə? Bax, deyim də, əslində nar var. Sadəcə, mən bax burada narı gizlətmişəm. Nəyə görə? Özünüz yaxşı bilirsiniz. Nəyə görə mən o narı gizlətmişəm? Özdə gör nəyin içində. Palqaya bükülmüş şəkildə, soyducuda açırıq ki, aho, dənələnmiş narlar. İndi bu yeməyin sirri nədədir? Niyə məhz Ağakərim usta bugün nar qovurma hazırlamağa başlayır? Niyə görə bu qərar verdi ki, nar qovurma hazırlayır? Nar qovurmanı hər kəs fərqli-fərqli üslubla hazırlayır. Amma mən bugün necə hazırlayıram? Deməli, qoyun ətini kvadrat formada doğradım. Bax, orada. Onu ayrıca suda tam suyu çəkilənə qədər bişirdim. Elə həmin o qoyun ətini tava istidi. Yox, hələ dağ istidir. Hələ ki, bax, əlimi qoymuşam üstündə saxlaya bilirəm. Qoy dağ isti olsun. Tam isti olandan sonra mən ora, elə bax, indidən də yağı əlavə edə bilərəm. Heç bir qoxusu yoxdur. Yağını əlavə edirəm və həmin bax bu əti ərinmiş kərə yağında qəşən qovuracam. Yarım paket yağdan istifadə edirəm. Sonra, bax bu nazik samanvari doğranmış qırmızı soğandır. Həmin qırmızı soğanın üstünə əlavə edirəm duz bir az. Bir balacaq duz əlavə edirəm. Duz buradadır. Sonra nə olursa olsun, ora şəkər əlavə edirik. Yeməyin dadının tamamlanması üçün.
Bir də burada bir sir var. Bu soğançanın qəşəng ləzzətli olması üçün nə etmək lazımdır? Necə? Yox, pələng. Başqa variant günə. O deyil. Nar şarabı əlavə eləmək lazımdır. Ay, sağ ol. Nar şarabı əlavə eləyirsən bura? Nar turşusu olsa lap əla olar. Amma mən nar şarabdan istifadə elədim. Çünki çox gözəl nar şarabım var. Qəşəng gəlmə nar şarabdır bu. Bir də əlavə eləyirik ora şabalıdır. Şabalıdını da əlavə eləyirəm. Bircə dəqiqə. Bax, bunu qəşəng qarışdırırıq. Bir haradasa, bax bu əzmə üsulu ilə bunu haradasa bir 3 dəqiqə qarışdırırıq. Ki, buradakı şirə, nar şarabın şirəsi tam olaraq şabalda hopsun. Ondan sonra mən ona artıq ətrindən bunu qarışdırmaq nədir? Danışmaq belə çətinləşir. Buradakı turşuluq, buradakı ləzzət. Və bu ləzzəti də daha da tamamlayacaq. Bunun keyfiyyətini artıracaq. Bizim bir yağımız var ki, o da möcüzə yağıdır. Bax, möcüzə yağını əlavə etmişəm tavaya. Orada qəşəng əriyir. Onun üzərinə əlavə edəcəm əti. Bizim baş sponsorumuz kərə ətirli, kərə ləzzətli möcüzə yağlarımız var ki, bütün yeməklərimizi daha da ləzzətli, daha da dadlı edir. A, Y vitaminləri ilə zəngindir. Və yeməklərdə öz özəlliyini hər zaman qoruyub saxlayır. Bununla yanaşı, bu yağı biz rahatlıqla salatlarda, plovlarda, qızartmalarda, qovurmalarda, çığırtmalarda, bir sözlə yağın olacağı hər yeməkdə, hətta səhər yeməklərində də istifadə edə bilərik. Özdə tam rahatlıqla. Təşəkkür edirik bizim baş sponsorumuz Möcüzə Yağlarına. Bizim özəl sponsorumuz var ki, özəl sponsorumuz, dostumuz Özgür Şef. Özgür Şef artıq Bakıdadır və Özgür Şef özünün özəl, Özgür Şef adında bir restoranını açıb ki, bu restoran da Megafon Avemin 2-ci mərtəbəsində yerləşir. Gedirsiniz Özgür Şefin yanına və orada möhtəşəm, biri-birindən ləzzətli köftələr, steyklər, ət yeməkləri var ki, hər birini yeyib o ləzzətdən həzz alırsınız. Və yeməklərin özəlliyi də ondan ibarətdir ki, buradakı ət məhsulları nə az, nə çox 28 gün xüsusi texnologiya ilə bəslənmiş ətlərdən hazırlanıb. Təşəkkür edirik bizim özəl sponsorumuz Özgür Şefə. Telefon nömrələri 050-335-10-00-dır. Bizim digər sponsorumuz Oba Marketdir. Oba Marketdəki məhsullar hər biri məşhur brend markaların məhsullarıdır. Sadəcə olaraq Oba Market həmin o brend markalardan məhsulları xam malı alır və öz brend adı altında satışa buraxır. Bu zamanda onlar əlavə xərclərdən istifadə etmir. Əlavə o malları marketlərdə yığmaq üçün adam ehtiyac olmur. Əlavə satıcılara ehtiyac olmur. Bir sözlə, istehsalçıdan malı alır, birbaşa istehlakçıya verir. Bu zamanda qiymətlər avtomatik olaraq aşağı düşür. Çünki heç bir əlavə xərci yoxdur. Təşəkkür edirik hər zaman yüksək keyfiyyətdə, aşağı qiymətdə məhsullar satan Oba Marketə. Bizim digər sponsorumuz bizim tarla məhsullarıdır. Bizim tarlanın bax belə soyulmuş, doğranmış pomidorları var ki, mən bugün bu məhsullardan, bu məhsuldan istifadə edərək öz qəşəng belə istədiyim kimi ton balığı ilə spagetti hazırlayacağım. Heç bir əziyyət çəkmədən, pomidorun qabığını soymadan, doğramadan rahatlıqla bankanı açırıq və içərisindən istədiyimiz qədər pomidor götürüb istifadə edirik. Təşəkkürlər bizim tarla. Təşəkkürlər Naxçıvan istehsalı olan, xüsusi nəzarətlə bəslənən ev toyuğu, kənd toyuğu ləzzətində olan, bax bu ləzzət toyuqlarına, ləzzət toyuqlarının hər bir hissəsini ayrı-ayrılıqda qablaşdırma şəklində marketlərdən əldə edə bilərsiniz. Araz, Favorit və Spar supermarketlərindən. Təşəkkürlər ləzzət toyuqları. Təşəkkürlər Fayda Tikiş Kampaniyası. Bax, belə gözəl, mənim üçün hər zaman fərqli uniformaları hazırladığınız üçün başda Cəlil müəllim olmaqla bütün Fayda Tikiş Kampaniyasına təşəkkür edirəm. Və keçdim nar qovurmama. Nar qovurmanın kərəyini əritdik, üstünə əlavə elədim ayrıca bişirilmiş qoyun ətini
Və bunun da üstünə əlavə eləyirəm. Bax burada, şabalıd, qırmızı soğan, nar turşusu qarışığını. Bunu birlikdə qəşən qovururuq. Yemək tam yağa düşsün. Tam yağa düşəndən sonra... tam yağa düşməsə də ola bilər. Yəni, hindidən də narı əlavə eləyə bilərik. Amma ki, yaxşı olar ki, yağa düşsün, ondan sonra narı əlavə eləyəsiniz. Niyə görə yağa düşsün, sonra narı əlavə eləyəsiniz? Yağa düşməmiş narı əlavə eləsəz, narın dənləri... Ay, sağ ol günləri. Tumları da dən-dən orada çıxır, xoşa gələn görüntüsü olmur. Amma axıra yaxın əlavə eləyəndə həm narın şirəsi orada qalır, həm də onun gözəl görüntüsü qalır. Günləri çox gözəl bir sual verdi, bax, yuxarıdan deyir ki, indi mən evdə nar qovurma eləmək istəyirəm. Və qırmızı soğanım yoxdur. Mən nə eləməliyəm? Ax soğandan istifadə eləsəm olar? Əlbəttə ki, olar. Ax soğandan da istifadə eləyə bilərsən, amma yaxşı olar ki, mənim məsləhətim, ax soğanı nar şarabla əzəsən, ondan sonra şabalıd əlavə eləyib, şəkər tozu mütləq lazımdır. Şəkər tozu mütləq lazımdır soğan olan yeməklərdə. Mütləq ondan istifadə etmək lazımdır, həm də məsləhət görürəm. Deməli, bu hazır olsun. Özünü qəşən bişsin, tam yağa düşsün. Bizim orada suyumuz qaynayır, bu suya əlavə edirik duz. Duz əlavə edirəm, burada mən Sicilya spagettisi hazırlayıram, Sicilya üsulu ilə. Ton balığı ilə birlikdə, ton balığı spagettisi, gəlin bax belə deyək, sadə. Duzu əlavə etdik ora, nəyə görə bax duzu əlavə etdim? Çünki spagetti dağılmasın, orada istiliyi tez götürsün. Günlər, sən artıq kulinar olmuşsan, ha? Günlər deyir ki, suya duzu əlavə eləyəndə su daha tez qaynayır. Duzun istilik götürüb ötürmə qabiliyyəti yüksək olduğundan o suyu daha tez qaynadır. Və spagetti. Spagetti paketini 3 saniyə ərzində kim aça bilər? 3 saniyə ərzində necə günləri? Necə aça bilərsən? Buradan belə. Yəni, lənçə açmaq rahat deyir. Necə aça bilərsən? Arzuman deyir. Diş nə? Necə günləri? Belə? Yox. Belə? Yox, elə deyil axı. Onun ən yaxşı üsulu var. Ən yaxşı üsulu var ki, rahatlıqla, qayçı ilə kəsmək, yox, qayçı ilə kəsmək də deyil. Bax bu qayda ilə. Rahat, hamısı bax bütöv formada və tez açıldı. Heç 3 saniyədə. Mərdan demişdi, aferin Mərdana. Onda bax, Mərdana halaldır. Mərdan deyir ki, evdə mən spagettini tez-tez bişirirəm. Demək olar ki, evdə çox vaxtı yeməyi mən özüm bişirirəm. Aferin sənə, Mərdan. Bax, nə deyək ki, qardaş? Maşallah, maşallah, öz aramızdır, günləri. Bizim operatorlarımız, maşallah, hamısı evdə yemək bişirənlərdir, ya. Bax, Cavid piraşkini qəşəm bişirirdi. Sonra Mərdan, demək olar, bütün yeməkləri bişirir. Sonra Ramil, Ramil piraşkini bişirmişdi. Cavid, bağışda, Cavid deyil, mən piraşki bişirmişəm heç evdə. Cavid, və sən nəyə bacarırsan? Pulovu, aferin sənə. Cavid deyil, mən pulovu, bircə yazıq, bax, bu İslamdır da. İslamı heç evdə iş görən... Eşidməmişəm də. Heç deməyiblər ki, İslam nəsə bir qəşən bir yemək bişirsin. İslamın ki, kökdür. Ver qəşən təmizləsin. Deməli, spagettini əlavə etdiyi suyun içərisinə. Pələngdəki sağ olsun. Spagetti adı ilə gedib makaron alıb. Təşəkkürlər, Pələng. Həmişəki kimi, bax, o spagetti dadı ilə, o spagetti adı ilə pələng mənim üçün, bax, belə qəşək makaron alıb, gətirib gəlib. Təşəkkürlər, pələng. Heç bir qoxusu yoxdur. Əsas ondadır ki, bundan nəsə çıxartmaq lazımdır. Necə pələng? Aferin, bax. Pələng deyir ki, mən sənin ustalığını yoxlayıram. Ustalığımı yoxlayıram ki, görüm o spagetti alınmasa da, böyük makaron alsan da sən onu spagetti kimi pişirə bilərsən, yoxsa yox. İndi mən onu pişirərəm, hələ sən də baxarsan. Keçirəm o birisi yeməyə. Deməli, o birisi yeməyimiz üçün nə lazımdır? Bir dənə tava. İkinci yeməyimiz həmin o spagettidir, ton balığı ilə olan spagetti.
Spagetti ton balığı ilə, ton balığı konserv olunmuşdu. Bax burada. Onu öz yağı ilə birlikdə istifadə edəcəm. Deməli, bura əlavə edirik yağ. Duru yağdan. Amma çox əlavə etmirik. Bir az kərə ətirli, kərə ləzzətli möcüzədən əlavə edirəm. Və o möcüzənin üzərinə əlavə edirik sarımsaq. İndi bu sarımsaqdır, yoxsa sərimsaqdır? Sarımsaq. Hə, bu sarımsağı tez təmizləmək üçün nə etmək lazımdır? Necə vurursan? Belə. Bıçaqla. Aha. Bıçağın böyük tərəfini əzirsən, yox, onda tez təmizləmir axı. Tez edin, nə bax, yağım orada qızıb, çox dağ istidir. Suya qoyursan, yox. Pələk, necə? Bastın, əllə bastın. Sonra nə olur? Açılır, sonra nə inirsən? Yox, pələk, bax, sən onu da tapa bilmədin. Bax, dayan görüm. Deyən görüm, mən onu necə göstərim? Bax, blenderdə yox, dalamıram. İslam necə? Yaşa İslam. Yaşa İslam. Bəli, bəli. Bax, ya belə qabın içərisində qoyursan, əlinlə əzdin, qoydu qabın içərisində. Və sarımsaqlar hazırdır. Hər biri, bax, burada tam təmizlənmiş formada. Sən nəşə təmizlənməmişsən? Bax, burada hər biri dən-dən və necə lazımdır. Tam asan üsulu ilə və yaxud iki dənə maskuranı qoyursunuz bir-bir üstünə. Qabın içərisində qəşəng onu qarışdırırsınız. Bir, iki, üç. Biri artıq oldu. Deməli, üç dənə sarımsağı əlavə etdim yağın içərisinə. Sarımsaqlar orada qəşəng qızarsın. Bax, buradakı konzumiyə bax, bu sousa bax. Ah, bəh, bəh, bəh. Bunu bir qəşəng lavaş, bir təndir çörək ilə bir yerdən noş edirsəm. Pələ, təndir çörək gəlirsən almağa. Yaxşı, gedək bir yerdə təndir çörək. Allah, siz reklama baxın, biz gəlirik. Çörəyi də aldıq, gəldik Pələklə birlikdə. Sağ olsun Pələk, bax, verilişə 10 dəqiqə qalmışdan. Nə çatmırsa, deyirsən ki, Pələk, onu mənə üçün tez tap, götür, gəl. Haradan olsa tapıb gələr. İndi spagettinin əvəzinə makaron gətirən, təndir çörəyin əvəzinə zavod çörəyi gətirirsə normaldır. Əladır, yox, əlbəttə ki, spagetti varımız idi. Sadəcə, əla çörəydi. Mənə təşəkkür. Çox sağ ol. İsti zavod çörəyi ilə bir yerdə. Deməli, yeməyin yağa düşməyi babıdır. Görürsünüz, sos görsənmir. Ancaq yağdır. İndi bunu qarışdırıram. Narını əlavə edəm. Biraz narla qalsın. Yeməyi mənlə tərifləyim. Özünüz hazırlayın evdə və onun dadına əmin olun. Sarımsaq tavanın içərisində yandı. Qəmər xanım yuxarıdan qışqırsa, sarımsaq yandı. Bax, bunun ləzzəti bundadır. Sarımsaq, bax, belə olur. Baxın, Qəmər xanım. Sarımsaq. Bax, bu sarımsağı yanandan sonra, bax, buradan götürürük. Elə həmin bu yağın içərisində bunun ləzzəti, bunun dadı, bax, bunda olur elə. Bir gün hazırlayın belə, onda görəcəksiniz. Deməli, həmin bax bu yağa əlavə eləyirik. Qorxmayın. Ton balığı.
Qonaq gəlir. Qoy gəlsin. Noş olsunun qapısı hər zaman hər kəsin üzünə açıqdı. Burada yer kökü. Kökü əlavə etdi, sötkəcdən keçirilmiş formada. Sən də düşərsən. Sonra əlavə edirik bura kapers. Kapers olmasa da olar, amma bununla dadı daha ləzzətli olur. Yenidən qaytarıram odun üzərinə. Bir də bizim tarlanın, bax bu, soyulmuş, doğranmış pomidorlarından. Ha, heç əziyyət çəkmirəm ki. Doğranılıb, soyulub, əşən pörtlənib. Yay pomidoru qışda. Daha bundan artıq nə istəyirsiniz? Hər bir şey rahat, hazır. Bitdi. Bax, bu qədər sadə. Rahat və gözəl. Kapersi marketlərdən əldə edə bilərsiniz. Eyni firmadır. Yəni, mən deyim ki, o firmasına görə dəyişir və hansısa daha yaxşıdır. Birdir və bitkidir. Çox acıdır. O, belə deyək də, kəvərin zoğudur. Onu bir çox yerlərdə yox. Azərbaycanda ancaq Göyçaydadır. Göyçaydadır, başqa heç yerdə o bitmir. Bəli. Bax, bu hazırdır. Qoy, odu söndürüm. Aha, bunu söndürdük. O da hazır, bu da hazır. Və kapersi mən sizə göstərirəm. Bax, belə uzun bankalarda olur. Bax, bu qaydada. Alırsınız bundan, istifadə edirsiniz. Marinad olunmuş şəkildədir. Və öz suyundadır. Kəvər acıdır, çox acıdır. Amma yeməklərə fərqli ləzzət, fərqli dad gətirir. İndi keçirəm salatın hazırlanmasına. Gəlin bir-bir bunları servis eləyim ondan sonra. Deməli, nədən başlayaq? Birinci başlayaq salatda, makaronla, spagettidən. Makaronumuz buradadır. Bəli, bəli, bəli. Spagettimiz hazırdır. Spagettimiz burada. İndi onun yeməyi var, o boyda makaronu və üzərinə, bax, bu sosdan qoyuruq, ton balığı, çox qəşən gətir var. Elə bunun ləzzəti bunun balığındadır da, Günnarə. Günnarədir, balıqla olmadı da o. Bunun ləzzəti bunun balığındadır da, Günnarə. Üzərinə də peynir əlavə edəcəm. Hə, bir də deyim, bax, bu makaronları yağlı pendirlə, ya da ki, pendiri qaymaqda həll eləyib əlavə eləsəz, daha gözəl olar, daha dadlı olar. Nə qədər ki, bu istidir, bax, üzərindən pendiri əlavə eləyirəm. Nəyi? Aha. Bu pendiri düz deyirsən, Günnarə, əslində, bax, burada əlavə eləmək olar. Bax, bu qayda ilə. Bax, burada əlavə etmək olar, ərisin. İndi kimin zövqü necədirsə. Mən, misal üçün, sevirəm ki, o, bax, məhz qabın içərisində ərisin. Çünki qabın içərisində yeməyin o qədər də istiliyi olmur, yəni 75 dərəcə olur cəmi orada. Və o 75 dərəcədə də yavaş-yavaş əriyir, çox incə olur. Pendirin dadı, ləzzəti tam hiss olunur. Keçək bizim qovurmamıza, nar qovurmağını da servis eləmək istəyirəm. Nar qovurmanı necə hazırladım? Şabalıt, soğan, nar turşusu. Bunları qarışdırırıq. Qoyun ətini ayrıca qızardırıq. Daha doğrusu, bişiririk. Qoyun ətini ayrıca bişirəndən sonra onun, deməli, əlavə edirik ərinmiş kələ yağına.
Ərinmiş kərə yağına əlavə etdikdən sonra onu qəşən qovururuq kərə yağında. Üzərinə əlavə edirik həmin o şabalıdır. Sonra soğanı və nar turşusu qarışığını. Və bunları yaxşıca qarışdırırıq. Tam yemək yağa düşəndən sonra bu yeməyə əlavə edirik dənələnmiş nar. Nar dənələrini əlavə edirik. Və bir az öz odunda, öz istisində saxlayırıq və qəşəng onu qarışdırıb sonra da servis edirik. Bax, iki yeməyimizin ikisi də hazırdır və mən sizin üçün bax bu dəqiqə alma salatı hazırlayacağım. Amma bir az gözləyin. Alma salatının hazırlanması üçün nələr lazımdır, ingridiyentləri birazdan deyəcəm. Və diqqətlə qulaq asın. Və qulaq asın ona görə ki, bizdə ləzzətli, dadlı bir məhsullarımız var. Gəlin elə o məhsullardan danışım. Bax, bizim baş sponsorumuz kərə ətirli, kərə ləzzətli möcüzə yağımız var ki, bu yağların dadından, ləzzətindən doymaq olmur. Əsl kərə ətrində, kərə ləzzətində olan bax bu möcüzə ilə hazırlanan bütün yeməklərimiz tamam fərqli dadda, fərqli ləzzətdə olur. A, Y vitaminləri ilə zəngindir. Yeməklərdə öz özəlliyini qoruyub saxlayır və çığırtmalarda, pulovlarda, salatlarda, qovurmalar bir sözlə yağın olacağı hər yeməkdə rahatlıqla möcüzədən istifadə edə bilərsiniz. Qarğıdalı yağının faydalarından gəlin danışaq. Mədə bağırsaq üçün faydalıdır. Tutumlu və rəngi yaxşıdır, büdcəyə uyğundur. Köp və mədə qıcqırması verməz. Xoşa gəlməz qoxusu yoxdur. Vitaminləri çoxdur, xolesterolu yoxdur. Təşəkkürlər bizim baş sponsorumuz möcüzə yağlarına. Təşəkkürlər bizim özəl sponsorumuz, dostumuz Özgür Şefə. Özgür Şef artıq Bakıdadır. Türkiyə telekanallarından yaxşı tanıdığımız Özgür Şef artıq illərdir ki, Türkiyədə öz möhtəşəm ləzzətdə, möhtəşəm dadda olan yeməklərini hər zaman hazırlayıb öz izləyicilərinə təqdim edib. Və bu dəfə də artıq Özgür Şef Bakıdadır və Bakıda Nobel Prospekti 15-də Megafon AVM-in 2-ci mərtəbəsində özünün özəl bir restoranını açıb ki, həmin o restoranda da hər qonağını öz yeməkləri ilə daha da könlünü şad edir. Niyə məhz Özgür Şef? Çünki Özgür Şefdəki bütün məhsullar ətindən tutmur, sosuna qədər hamısı öz istehsalıdır. Çünki buradakı ətlər xüsusi texnologiya ilə bəslənir və o bəslənmə üsulları məhz Özgür Şefin özünə məxsusdur. Təşəkkürlər Özgür Şefə. Yüksək keyfiyyətdə məhsullar aşağı qiymətə. Rahatlıqla onları əldə edə bilərsiniz hardan? Bəli, obadan. Oba marketdəki bütün məhsullar yüksək keyfiyyətdə aşağı qiymətə satışa buraxılır. Çünki hər bir məhsul məşhur brend markaların məhsullarıdır. Sadəcə olaraq Oba Market o brend məhsulları onlardan xam malını alır və öz brend adı altında satışa buraxır. Heç bir əlavə xərcləri yoxdur. Əlavə heç bir işçi qüvvəsindən istifadə etmirlər. Sadəcə istehsalçılardan məhsulları alıb istehlakçılara satırlar. Təşəkkürlər Oba Market-ə. Bəh, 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 bizim kənd toyuqları, ləzzəti, dadı, əsl kənd toyuğu, kənd ləzzətində olan, Naxçıvan istehsalı olan və yerli məhsulumuz olan, bax, bu ləzzət toyuqlarımız var ki, bu toyuqlarla hazırlanmış yeməklərimiz tam əsl ev dadında, ev toyuğu ləzzətində, ev yemək ləzzətində olacaqdır. Çünki bunlar xüsusi nəzarətlə bəslənir. Heç bir əlavə kimyəvi maddələrdən istifadə edilmədən toyuqlar özləri öz xoşlarına qəşən böyüyürlər. Və bu toyuqların hər bir hissəsini ayrı-ayrılıqda qablaşdırma şəklində marketlərdən əldə edə bilərsiniz. Hansı marketlərdən? Araz, Favorit və Spar supermarketlərindən. Təşəkkürlər bizim tarla. Bax, indicə bu dəqiqə onların məhsulundan istifadə elədim ki, həmin məhsuldan da rahatlıqla, heç əziyyət çəkmədən doğranılmış, soyulmuş pomidorundan əlavə etdim yeməyə və yeməyim tam hazır vəziyyətdə yay pomidoru qışda istifadə olunmaqla hazırlandım. Təşəkkürlər. Və alma salatını necə hazırladım? Bugün gəlin doğum günü olanları, bax, ürəkdən təbrik edək. Doğum günü olan hər kəsi biz bütün Nuş Olsun komandası adından təbrik edirik.
Bugün Maral xalanın doğum günüdür. Onu Rauf və Avtandil ürəkdən təbrik edir. Biz də bu təbrikə qoşuluruq. Və bugün mənim dostum Nicatın balaca oğlu, balaca balası İsanın doğum günüdür. İsanı ürəkdən təbrik edirəm. 14 yaşı olur Nicatın. Bax, bilirəm, yadımdadır. Və İsa hər zaman atasına deyir ki, mən Ağakərim ustanı yaxından görüb onunla bir şəkil çəkdirmək istəyirəm. Nicat müəllim, bax, mən onu gözləyirəm. Yo, Nicat müəllim elə mənim öz müdürümdür. Öz də hər gün bir yerdəyir ya. İş arasında da bir yerdəyir, amma heç vaxt İsanı götürüb gətirmir. İsa, mən səni gözləyirəm. Ya bugün, ya da sabah. Gəlirsən restorana, səninlə birlikdə bir-birindən gözəl istədiyin kimi şəkillər çəkdiririk. Ad günün mübarək. Keçdik alma salatına. Alma salatının hazırlanması üçün. Mən bax, bunu bir də deyirəm. Deyir, hər bir ingredientin öz tarixçəsi var. Və bunu da mən necə oldu? Bax, bir də təkrar edeyim. Günlarla söhbət eləyirdik ki, hansı fərqli salata hazırlamaq olar? Günlar dedi, alma ilə qoz ləpəsi. Mən dedim, bir toyuq filesi. Sonra yumurtanın ağı gəldi söhbətə. Sonra mayonez gəldi ki, bu dadlar tamamlandı və möhtəşəm bir ləzzət oldu burada. Bax, ona görə də bu salatı sizinlə paylaşma qərarına gəldim. Almanı sürtkəcdən keçirdirəm. Alma ilə sarım... Günlərə, deyim də sənə. Deməli, alma ilə sarımsağın ləzzəti... Bax, alma şirindir. Almanın biraz da turşluğu var. Turş, şirin və sarımsağın özünə məxsus acılığı var. Bax, o acılıqdan da bir balaca əlavə edirəm bura. Az da, çox az. Qoz ləfəsi. Günlərə deyir, daha qoz ləfəsinin nəyə qatsın datdı onlarda. İş arasındadır ki, günləri ona hazırlamaq lazımdır. Bax, toyuq filesini əlavə eləyirəm. Didilmiş toyuq filesi. Bir də yumurtanın ağı. Sarısını inirəm. Sarısını saxlayıram dekor üçün. Sarısı yalnız dekorda istifadə olunur. Bax, sadə, çox gözəl salatdır. Sadə salatdır ya. Yəni, 2 dəqiqə içində rahatlıqla hazır eləyirsiniz. Əgər bişmiş toyuğunuz varsa, əgər almanı tez bazar sütkəcdən keçirdə bilirsinizsə, əgər yumurtanı yaxşıca bişirmişsinizsə. Bax, yumurtanı mən verişdən qabaq bişirmişdim və qabığı da rahatlıqla soyuldu. Necə rahatlıqla soyuldu? Bax, onu deyim. Günlərə dinə. Necə? Əvvəl suya... Yo, bax, duzda artıq olmadı da. Duzda artıq olmadı. Yəni, o yanlış fikirdir. O yanlış fikirdir. Orada kimin səsi idi, gəldi? Zərimənin səsi gəlir, deyir, təzə yumurta. Nə olur? Zərimə, axıracan dinə, bax, onu təkrar edəcəm. Təzə yumurta çətin soyulur, köhnə yumurta rahat soyulur. Bu, əlbəttə ki, tamamilə yanlış fikirdir. Yumurtanı rahatlıqla soymaq üçün yumurtanı qoyursunuz soyuq suyun içərisinə, qapağı qoyursunuz üstünə və qoyursunuz odun üstünə. Və az odda tam qaynama dərəcəsində çatana qədər saxlayırsınız. Elə ki, görürsünüz, artıq orada bir canlanma var, bir qaynama var. O zaman onu çəkirsiniz kənara, qapağı bağlı şəkildə. Qapağı bağlı şəkildə qalır bir kənarda. 4 dəqiqədən sonra yumurtanın ağı bişmiş sarısı çiy vəziyyətdə olur. 7 dəqiqədən sonra isə tam bişmiş vəziyyətdə olur. Və rahatlıqla da qabığını soya bilərsiniz. Hə, zərimə. Bax, bu qədər sadədir əslində. Deməli, mayonesini əlavə edirik. Gələn həftə bizim öz komandamız, öz əməkdaşlarımız demək olar ki, qonaqlarımızdır. Ramil bizim üçün peraşki hazırlayacaq, burada peraşki bişirəcək. Günlərə Kiev torta hazırlayacaq, keski torta hazırlayacaq. Pələng onların hamısının dadına baxıb qiymət verəcək. Zərimə də axırda gəlib burada qəşən bir dolma bükəcək. Mayonesi əlavə edirik salata. Mayonesi öz qaydasında. Bunu qəşən qarışdırmaq lazımdır. Hə, indi bir məsələni də deyim.
mayonezi yeməklərdə istifadə, daha doğrusu salatlarda istifadə eləyəndə, istifadə eləməmişdən qabaq onu yaxşıca qarışdırın başqa bir qabın içərisində. Biraz duru formada olsun. Ondan sonra həm mimozadır, həm digər salatlarda, bax burada qəşən qarışır və heç bir düyün qalmır. Bir hissədə küt qalsın, digər hissədə yaxşı qarışmamış vəziyyətdə olsun. Bax, belə bir problemlə qarşılaşmayacaqsınız. Mayonezi çox əlavə etməyi məsləhət görmürəm. Çünki almanın öz dadı var, almanın öz ləzzəti var. O mayonezlə çox qarışanda acı ona gəlir. Alma biraz başlayır boşalmağa, susalmağa. Ona görə də onu... Allah ya. Bax, mən bir sirri deyim də. Həqiqətən də mənim nəsə xoşuma gəlirsə, mən onu 100% İslama verirəm. Dadına baxmadan. Bir adam öz istədiyinə çox verir. İslam, çəngəli vermirəm sənə. Bir bunun dadına bax, çəngəli aparım. Necədir İslam? Necədir? Ləzzəti bambaşqadır. Toyuq filesini ayrıca pöhtətdim suda. Onun üstünə qəşən didirik. Didilmə suda çox sadədir. 2 dənə çəngəl götürürsünüz. Adam var onun əli ilə didir və 10 saat ona vaxt gedir. Çəngəllə tutursunuz toyuq filesini və o biri çəngəllə də başlayırsınız bax belə-belə onu didməyə. Rahatlıqla didirsiniz. Toyuq didildi, bir kənardadır. Üzərinə əlavə edirsiniz sürtkəcdən keçirilmiş alma, biraz sarımsaq, xırda doğranmış sarımsaq və yaxud sarımsaq püresi. Sonra əlavə edir, sonra qoz ləpəsi, mayonez və bunu qəşən qarışdırırsınız yumurta ağı ilə birlikdə. Yumurta ağını da əlavə edir, sonra qəşən qarışdırırsınız bunu. Qarışdırandan sonra duzu istiyotu öz qaydasında və onu servis edirik. Oradan çox xoşuma gəldi, ya mən. Bunu bu günləri elə özünüz evdə hazırlayın. Günlərin qulağından ayıraq, o elədiyindən daha da bazılır. Bax, bunu qəşəng burada bu qaydayla yığdım. Bunun üzərinə yumurtanın sarısı və bir balaca da sevgi, məhəbbət. Bütün yeməklərin dadının sirri, ləzzəti oradakı sevgi, məhəbbətdə irəli gəlir. Çox əlavə etmirik. Çox əlavə olundusa, o heç kəsin xoşuna gəlməyəcək. Hər bir şey öz miqdarında olmalıdır. Bu qayda ilə də salatımız da hazırdır. Keçirik bunların hər birinin ayrı-ayrılıqda təkrarlanmasına. Diqqətlə qulaq asırsınız, qələminizi, vərəqinizi götürmüşsünüz, yanınızda da hər bir şey yazmışsınız və bunları təkrar edirəm. Birdən nəyəsə çatdırmasanız, saat 5-dən sonra YouTube səhifəsində bizim verilişin təkrarı olacaq. Təkrarını yenidən izləyə bilərsiniz. Həmin o səhifənin də, həmin o paylaşında necə yazılır, hansı qayda ilə yazılıb YouTube-da, necə onu tapmaq lazımdır. O yazılış qaydasını mən öz Instagram səhifəmdə paylaşacağım sizin üçün ki, rahat olsun. Və hər bir incəliyinə qədər necə hazırlamışam. Bax, bu dəqiqə necə hazırlayıramsa, hər birini rahatlığına saxlayırsınız, baxırsınız, saxlayırsınız, baxırsınız və arxaya qaytarıb yenidən baxırsınız ki, tam aydın olsun. Diqqətlə qulaq asın, bir də hər birini incəliyinə qədər deyirəm. Makaronu və yaxud spagettini əlavə edirsiniz duzlu qaynayan suya. Onu bişirirsiniz. Bişirəndən sonra süzürsünüz. Üzərinə soyuq buz kimi su əlavə edirsiniz. Soyuq suya əlavə eləyəndən sonra onu qarışdırırsınız və yenidən qaytarırsınız öz bişdiyi qazanın içərisinə və içərisinə bir balaca yağ əlavə edib bunu qarışdırırsınız. Yağı əlavə edib qarışdırdınız, spagetti qaldı bir kənarda. Başqa bir tavada sarımsağı yandırırsınız
bütöv sarımsağı yandırırsınız. Yağda yandırırsınız. Yağda yandırandan sonra sarımsağı atırsınız bir kənara və həmin o yağa əlavə edirsiniz ton balığını, konserv olunmuş ton balığını. Sonra əlavə edirsiniz sürtkəcdən keçirilmiş yer kökünü, kapers əlavə edirsiniz, pomidor əlavə edirsiniz, bunları qarışdırırsınız. Duza istiota ehtiyac yoxdur. Sadəcə ora peynir əlavə edin. Peynir əlavə elədiniz, qarışdırdınız və bu üsulla da onun üstlüyü də hazırdır. Əlavə etdiyi makarona və bununla birlikdə onu nuş eləyirik. Nar qovurma. Nar qovurma üçün nə edirik? Qırmızı soğanı nazi-nazi doğruyuruq. Əlavə edirik bir dərin qabın içərisinə. Ayrıca bişirilmiş şavalda əlavə edirik ora. Sonra əlavə edirik ora nar şarabı və yaxud nar turşusuna. Nar turşusu olsa lap əla. Qəşəng bunu əlimizlə qarışdırırıq əzə-əzə. Sonra bunu əlavə edirik. Kərə yağında qovrulan qoyun ətinin üstünə. Qoyun əti əvvəlcədən bişirilir və kərə yağında qovrulur. Həmin bu şabaldı qarışığı əlavə edirik qoyun ətinin üstünə. Yağa düşənə qədər bişiririk. Elə ki, yağa düşdü. Ora əlavə edirik təmizlənmiş nar. Nar dənələrini. Və bu nar dənələrini də əlavə edirik. Qəşən yeməyimiz bişir. Yeməyimiz bişəndən sonra da onu servis edirik. Kim istəyir plovla yiyə bilər, kim istəyir çörəklə yiyə bilər. Biz də bunu bax birazdan çörəklə burada noş edəcəyik. Qaldı salata. Salatı bir də təkrar eləyim. Yumurtanın ağı sürtkəcdən keçirilir. Qoz ləpəsi lap xırda-xırda doğranılır. Üzərinə didilmiş toyuq filesi əlavə olunur. Sonra əlavə olunur üzərinə sürtkəcdən keçirilmiş alma. Lap az bir diş sarımsaq xırda doğranılmış və yaxud sarımsağın püresi yarım çay qaşığı. Duz, istiot, qəşən bunu qarışdırırsınız, mayonesini əlavə edirsiniz, yenidən qarışdırırsınız və qəşən servis eləyəndən sonra üstünə yumurtanın sarısını əlavə edirik. Bu qayda ilə də yeməklərimiz tam hazır olur. Mən hər zaman burada sizə yeməklərin hazırlanmasını göstərmirəm ki, siz sadəcə yemək bişirməyi öyrənəsiniz. Mən bunlardan danışıram ki, siz bu yeməklərin dadı ilə, ləzzəti ilə daha sevgi dolu olub, onların dadını elə adı gələndə, onların dəsturu səslənəndə damaqdan hiss edəsiniz. Sabah saatlarınız 12:00-ı göstərəndə mən yenə də, bax burdan, nuş olsun deyəcəm, amma kimlərlə?